Salam əziz dinləyicilər, CBC FM-i dinləyirsiniz, studiyada Bəxtiyar Həsənovdur. Mayın 23-də, yəni Brüsseldə Avropa İttifaqı Şurasının sədri Şarl Meşeli ilə üç tərəfli görüşdən bir gün sonra Prezident İlham Əliyev Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyasının yaradılması haqqında sərəncam imzalayıb. Sərəncama əsasən baş nazirin müavini Şahin Mustafayev komissiyanın sədri təyin olunub. Nazirlər kabinetinə dövlət komissiyasının katibliyinin və aidiyyatı dövlət orqanlarının mütəxəssislərindən ibarət müntəzəm fəaliyyət göstərəcək ekspert qrupunun yaradılmasını təmin etmək tapşırılıb. Radiomuza bağlantıda siyasi və hüquqi strateji araşdırmalar mərkəzinin rəhbəri politoloq Xəyal Bəşirovla söhbət edəcək. Xəyal müəllim, sizi salamlayırıq. Salam, xoş gördük, təşəkkür edirəm dəvətə görə. Təşəkkürlər. Xəyal müəllim, ilkin olaraq bu sərəncamı dəyərləndirməyinizi istərdim. Bəli, doğru qeyd etdiniz. Artıq üçüncü dəfə Brüsseldə üç tərəfli görüşün keçirilməsindən sonra artıq Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin təşəbbüsü, vasitəçiliyi və iştirakı ilə keçirilən o görüşdən sonra elə Avropa İttifaqı Şurasının prezidenti tərəfindən də orada əldə edilmiş razılaşmalarla bağlı məlumatlar cəmiyyətə və mətbuata verildi və ondan sonra artıq növbəti addım olaraq Azərbaycan tərəfi həmişə olduğu kimi operativ qaydada iki tərəfli sərhəd komissiyasının formalaşdırılması və gələcəkdə bu istiqamətdə təmasların həyata keçirilməsi üçün Azərbaycan tərəfdən o komissiyanın tərkibinin təsdiq edilməsi ilə bağlı Azərbaycan dövlətinin başçısı Prezident İlham Əliyevin sərəncamı qəbul edildi. Sərəncam əsasında artıq sizin də qeyd etdiyiniz kimi baş nazirin müavini Şahin Mustafayev həmin o komissiyanın sədri və eyni zamanda müvafiq dövlət əhmiyyətli qurumların rəhbərliyində təmsil olunan şəxslər də həmin o deməli komissiyanın tərkibində təmsil olunmaqla müvafiq sərəncamda öz əksini tapdılar. Düşünürəm ki, bu sərəncam çox ciddi, əhmiyyətli bir sərəncamdır və eyni zamanda yaxın zamanlarda Azərbaycan tərəfinin öz qarşısına qoyduğu prinsipal və qətiyyətli mövqe ilə bağlı sülh sazişinin imzalanması istiqamətində atılan növbəti uğurlu addımlardan biridir və o cümlədən də 2. Qarabağ müharibəsindən sonra artıq baş verən proseslərin fonunda siyasi və diplomatik səhnədə dövlətimiz tərəfindən əldə edilmiş bir uğurdur. Niyə görə? Bu sadəcə pafosdan və populist cümlələrdən ibarət olan bir fikir deyil. Bu Azərbaycan tərəfinin daim özünün rəsmiləri vasitəsilə xüsusilə də ən ali şəxsi Prezident İlham Əliyevin simasında səsləndirdiyi sülh sazişinin imzalanması ilə bağlı həqiqətən də atılan ən uğurlu addımdır. Çünki bizim qeyd etdiyimiz əsas məqamlar nədən ibarətdir? Azərbaycan tərəfi Ermənistanla münaqişəni artıq tarixin arxivinə qovuşdursa da sülh sazişinin imzalanması prosesi sərhədlərimizin delimitasiya və demarkasiya prosesinin həyata keçirilməsi mümkün olmadan heç vaxt mümkün olmayacaq sülh sazişinin imzalanması və yalnız və yalnız iki dövlət arasında sərhədlər müəyyənləşdikdən sonra qarşılıqlı şəkildə sərhədlərin toxunulmazlığı tanındıqdan sonra Azərbaycan və Ermənistan arasında sülh sazişinin imzalanması mümkün ola biləcək. Ən vacib şərtlərdən biri də məhz bu prosesdir ki, artıq bu prosesin reallaşdırılması istiqamətində Azərbaycan tərəfi müvafiq komissiyanın tərkibinin formalaşdırılmasını həyata keçirdi. Xəyal müəllim, sizin fikrinizcə sərhədlərin delimitasiya və demarkasiyasına mane olan əsas məsələlər nələrdir? Bilirsiniz, keçmiş münaqişədən sonra imzalanmış 10 noyabr tarixli bəyanat və ondan sonra bir sıra mühüm sənədlər və o cümlədən də Avropada əldə edilmiş razılaşmalar bütün bu proseslər nəyə xidmət edir? Azərbaycan tərəfinin 44 günlük müharibə dönəmində olduğu kimi ondan sonraki proseslərdə də Ermənistan tərəfini sülhə məcbur etmə prosesini reallaşdırmağı qarşısına məqsəd qoyub. Çox təəssüflər olsun ki, qarşıdakı düşmən məkirli, hiyləgər və təxribatçı düşməndir və biz onunla yalnız və yalnız, yenə də qeyd edirəm, çox təəssüflər olsun ki, yalnız və yalnız məcburiyyət dilində danışmağa məcburuq özümüz. Ona görə də düşünürəm ki, biz Ermənistan tərəfini siyasi və diplomatik müstəvidə, artıq ikinci mərhələdə siyasi və diplomatik müstəvidə bu prosesə məcbur etməklə bağlı çox uğurlu addımlar atmaqdayıq.
Və sizin qeyd etdiyiniz o sərhədlərimizin delimitasiya və demarkasiya prosesinə mane olan əsas amillərdən biri də Ermənistanın hələ də o düşmənçilik siyasətində qalması və çox belə deyim, bəzi məqamlarla bağlı bu Ermənistanın hazırki hakimiyyəti tərəfindən olmasa da Ermənistanın daxilində hələ də güclü təsirə malik olan o revanşist qüvvələrin və o cümlədən də böyük Ermənistan xulyaları ilə yaşayan və həbələ Azərbaycana qarşı ərazi iddialarından hələ də əlçəkmək deməli imkanında olmayan həmin o qüvvələrin təsiridir. Mən düşünürəm ki, artıq o qüvvələrin gücü və cəmiyyətdəki nüfuzu və rolu artıq sıfıra enməkdədir. Mən düşünürəm bu proses yekunlaşdıqdan sonra, yəni həmin o qüvvələrin zərərsizləşdirilməsi prosesi yekunlaşdıqdan sonra artıq sülh sazişinin imzalanmasında əsas şərtlərimizdən biri olan sərhədlərimizin müəyyənləşdirilməsi prosesi reallaşacaq. Bugün ona mane olan əsas qüvvələr Ermənistanın daxilindəki revanşist qüvvələr, hələ də Azərbaycana qarşı ərazi iddiaları ilə çıxış edən o qüvvələr və o cümlədən də bugün dünya çapında çox ciddi təsirə maddi və digər resurslara malik olan Ermənistan maşınını təşkil edən erməni lobby və diaspora təşkilatlarıdır. Onlar da mümkün qədər bu prosesə mane olmağa çalışırlar. Ümumilikdə Azərbaycan və Ermənistan arasında sülh sazişinin imzalanması ilə bağlı prosesə və həmin o prosesin əsas şərtlərindən biri olan sərhədlərimizin delimitasiya və demarkasiya prosesinə mane olmağa çalışırlar. Mən düşünürəm ki, bilirsiniz, baş verən proseslər bugün onu göstərir ki, həmin o qüvvələr də artıq anlamaqdadırlar ki, Ermənistan bu prosesə bağlı artıq bir dalana dirənib və Ermənistanın bu prosesi reallaşdırmaqdan başqa digər bir çıxış yolu yoxdur. Xəyal müəllim, Rusiyanın və Avropanın bu prosesdə iştirakını necə dəyərləndirirsiniz? Ümumiyyətlə, keçmiş o münaqişədən sonra və 44 günlük müharibədən sonra biz artıq şahid oluruq ki, bu məsələdə iki platforma var və həmin o platformada müzakirə predmetləri heç də ciddi bir dəyişikliklə uğramırlar. Eyni mövzulardır, eyni müzakirə olunan predmetlərdir. Çünki bizim dövlətimizin və xüsusilə də Prezident İlham Əliyevin bu məsələdə prinsipial və qətiyyətli mövqeyi var. Bizim üçün müzakirə olunmayan mövzular var, hansı ki müzakirə masasında ola bilməz və eyni zamanda bizim üçün həyati əhəmiyyətli və sülh sazişinin imzalanması üçün əsas amilləri özündə ehtiva edən müzakirə olmayacaq məsələlər var. Və həmin o məsələlər həm şimal qonşumuzla bağlı aparılan üçtərəfli formatda öz əksini tapır və o cümlədən də artıq son dövrlər ötən ilin sonlarından başlayaraq artıq növbəti paralel bir platformaya çevirən bu söz görüşlərində də konkret olaraq müzakirə olunan məsələlərdir. Mən düşünürəm ki, bizim 10 noyabr 2020-ci il tarixli bəyanatda, o cümlədən də 11 yanvar 2021-ci il tarixli Moskva bəyanatda və 26 noyabr 2021-ci il Soçi bəyanatlarında müzakirə olunan mövzular eyni qaydada Brüsseldə də ötən ilin 14-15 dekabr tarixlərində, bu ilin aprel ayının 6-sında və o cümlədən də 22 may tarixində Brüsseldə keçirilən üçtərəfli görüşlərdə də müzakirə olunub. Biz, yenə də qeyd edirəm ki, bizim üçün artıq bir sıra ifadələr var ki, Ermənistan onu mümkün qədər gündəmə gətirməyə çalışır, sanki ölüləri diriltməyə çalışır. Bu dırnaqarası Dağlıq Qarabağ ifadəsinin, ATƏT-in Minsk qrupunun və o cümlədən də status məsələlərinin bu kimi artıq tarixin arxivinə göndərilmiş o deməli ifadələri yenidən gündəmə gətirməyə çalışır. Amma son görüşdə, Brüssel görüşündə artıq biz onun da şahidi olduq ki, Ermənistanın baş naziri də bu ifadələri səsləndirməyə cürət etmədi. Çünki biz Ermənistan tərəfinin öz üzərinə götürdüyü öhdəliklərlə bağlı onun qarşısında hesabat qoyuruq. Hər dəfə Prezident İlham Əliyev xüsusilə də son görüşdə 22 may tarixində Brüsseldə Ermənistanın ötən ayın əvvəlində, yəni aprelin 6-sında keçirilmiş görüş zamanı üzərinə götürdüyü iki tərəfli komissiyanın formalaşdırılması ilə bağlı ötəyin istiqamətində, reallaşdırılması istiqamətində heç bir addım atmamışdır və bununla bağlı Prezident İlham Əliyevin haqlı olaraq mövqeyi oldu ki, Ermənistan həmişə olduğu kimi yenə də prosesi uzatmağa çalışır və üzərinə götürdüyü ötəliklərin icrası ilə bağlı heç bir real addım atmır və bundan sonra artıq Avropa İttifaqı Şurasının prezidenti Charles Michel tərəfindən də bu fikir səsləndirildi ki, artıq komissiyanın yaxın günlərdə deməli görüşü, təmasları baş tutacaq. Mən düşünürəm ki, Moskva görüşü
ve Brüssel görüşü Ermenistan'ın bəhanelerine son koyması için en uğurlu adımlardır. Çünkü Ermenistan tarafı, Ermenistan'ı rehberlik eden şəxslər həmişə olduğu kimi son dövrlerde de Moskva ile Avropa arasında manevrler etmeye çalışırlar. Lüger siyaseti yürütmeye çalışırlar. Ama artık onların bu bəhanelerinde sonu koyulub ve Ermenistan tarafı eyni mövzuları hem Brüssel'de hem Moskva'da müzakirə olunmasından artık yine de gelişim kimi artık başka bir çıkış yolu olmadığını ve her iki platformada müzakirə olunan eyni mövzuların reallaştırılması istiqaməti de nihayet ki real adımların atılması məcburiyyatı olduğunu anlamağa başlayır. Xəyal müəllim, sərhədlərin delimitasiyası zamanı əsasən hansı xəritələrdən istifadə olunması nəzərdə tutulur? Biz bu sualda artık belə deyim, Azərbaycan tərəfinin rəsmi mövqeyi bəllidir. Prezident İlham Əliyevin də bir sıra nüfuzlu mötəbər tədbirlərdə səsləndirdiyi fikirlər var bu istiqamətdə. Ən sonda Avropa Diplomatik Akademiyası, Azərbaycan Diplomatik Akademiyasında o beynəlxalq nüfuzlu şəxslərlə keçirilən o forumda da cənab prezident öz fikrini bildirdi və bildirdi ki, təkcə konkret olaraq bir xəritədən istifadə olunmayacaq. Azərbaycan tərəfinin mövqeyi bundan ibarətdir ki, bir sıra xəritələrdən, hətta sovetləşmə prosesinin keçirilməsindən öncə mövcud olan xəritələrə belə müraciət edilə bilər və bu da artıq bir daha da sübut edir ki, bu məsələdə də bizim prinsipial mövqeyimiz var və Ermənistan tərəfi heç də düşünməsin ki, bu məsələdə təxribatçı addımlarından istifadə edib, hiləgərlik edib, yenə də müəyyən manevrlər edəcək və öz maraqlarına xidmət edən addımlar atacaq və bu istiqamətdə bizi də aldatmağa çalışacaq. Əksinə, bu məsələlərlə bağlı konkret, yenə də qeyd edim, konkret xəritələr var, hansı ki mərhələli şəkildə Azərbaycan ərazilərinin Ermənistana verilməsini özündə ehtiva edir həmin o xəritələr və həmin o xəritələrdə açıq şəkildə əks olunur Azərbaycanın tarixi əraziləri var, hansı ki bu ərazilərin Azərbaycana qaytarılması ilə bağlı, yenə də qeyd edirəm, Azərbaycan tərəfinin rəsmi prinsipial qətiyyəti mövqeyi var və həmin o ərazilər Azərbaycana qaytarılmayınca Azərbaycan ve Ermənistan arasında sülh sazişinin imzalanması reallaşa bilməz. Təbii ki bununla bağlı bizim, yəni o xəritələrə müraciət edilib edilməməsindən asılı olmayaraq bizim qətiyyətli və açıq mövqeyimiz var. Bu mövqeylər 10 noyabr tarixli bəyanatda və ondan sonra imzalanmış sənədlərdə öz əksini tapıb. Mən düşünürəm ki, həmin o xəritələrdə müəyyən məqamlar var ki, bir xəritədə öz əksini tapıb və digər xəritədə öz əksini tapmayıb. Ona görə düşünürəm ki, həmin o xəritələrə bir neçə mərhələli şəkildə mövcud olan o xəritələrə müraciət olunacaq və həmin o xəritələr gedirdiyim kimi vahid bir xəritə deyil, bir neçə xəritədə öz əksini tapan konkret ərazilər var ki, sərhədlərin delimitasiya və demarkasiya prosesində həmin o xəritələrdən açıq şəkildə istifadə olunacaq. Xəyal müəllim, mövzu ətrafında çox maraqlı və dəyərli fikirlər səsləndirdiniz və buna görə sizə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun, mən sizə təşəkkür edirəm dəvətə görə. Təşəkkürlər. Əziz dinləyicilər, həm söhbətim siyasi və hüquqi strateji araşdırmalar mərkəzinin rəhbəri politoloq Xəyal Bəşirov idi. CBC FM-i dinləməyə davam edin, sağlıqlı qalın.